Gənclər Fondunun Müşahidə Şurasının növbəti iclası keçirilib. İclasda 2019-cu ildə görülmüş işlər barədə yekun hesabatı dinlənilib. Eyni zamanda 2020-ci il üzrə fəaliyyət planı, könüllülük ili ərzində təşkil olunacaq tədbirlər və gənclər təşkilatlarının layihələrinin qrant müsabiqəsindən kənar maliyyələşdirilməsi üçün mövzular müzakirə olunaraq təsdiqlənilib. Həmçinin gənclər siyasəti ilə bağlı proqram və layihələrin qrant maliyyələşdirilməsi üzrə A və B kateqoriyaları üzrə 14-cü qrant müsabiqəsi elan edilib. Fevralın 10-undan martın 10-una qədər gənclər təşkilatları təsdiqlənmiş mövzuları üzrə layihələrini Gənclər Fonduna təqdim edə bilərlər. Müşahidə Şurasının digər qərarına əsasən, fiziki şəxslərin layihələrinin maliyyələşdirilməsi istiqamətinə xüsusi yenilik tətbiq edilib. Gənclər aktual mövzular üzrə layihələrini artıq il boyu Gənclər Fonduna təqdim edə biləcəklər. Müşahidə Şurasının müvafiq qərarına uyğun olaraq, müsabiqə mövzuları Gənclər Fondu tərəfindən gənclərlə aparılacaq müzakirə və sorğular əsasında ən geci 15 gün ərzində müəyyənləşdirilərək dərc olunacaq. İclasda həmçinin Naxçıvan Gənclər Fondunun icraçı direktoru Cəbi Quliyevin 2 illik hesabatı növbəti il üzrə nəzərdə tutulan fəaliyyət planının təqdimatı keçirilib.